Konfrans aldı burdakı. Azərbaycanın diplomatik xidmət orqanlarının yaradılmasından 104 il ötür. Müsəlman şərqində ilk demokratik respublikanın yaradılmasında və müasir dövrdə müstəqil Azərbaycan dövlətinin qurulması prosesində milli diplomatiyanın rolunu nəzərə alaraq və 1919-cu il iyulun 9-unda Azərbaycan Xalq Cümhuriyyəti Xarici İşlər Nazirliyinin katibliyinə dair müvəqqəti təlimatın qəbul edildiyini əsas tutaraq 2007-ci il avqustun 24-də prezident İlham Əliyev hər il iyulun 9-unun Azərbaycan diplomatik xidmət orqanları əməkdaşlarının peşə bayramı günü kimi qeyd edilməsi haqqında sərəncam imzalayıb. Azərbaycan diplomatiyası ilk addımlarını atdığı dövrdə 1919-cu ildə Bakıda 16 xarici dövlətin, o cümlədən ABŞ, Böyük Britaniya, Fransa, İtaliya, İsveç, İsveçrə, Belçika, İran, Polşa və Ukraynanın diplomatik nümayəndəlikləri fəaliyyət göstərib. 1991-ci Oktyabrın 18-də Azərbaycan müstəqilliyini bərpo etdikdən sonra bir-birinin ardınca dünya dövlətləri və BMT tərəfindən tanındı. 1993-cü ildə ümumilli lider Heydər Əliyev Azərbaycan xalqının təkidilə hakimiyyətə qayıtdıqdan sonra milli dövlətçiliyin qurulması prosesi xarici işlər nazirliyi sistemini də əhatə edib. Ulu öndər Azərbaycanın xarici siyasətinin strateji və ana xəttinin konturlarını yazıb. Ulu öndərin xarici siyasət xətti bu gün prezident İlham Əliyev tərəfindən Uğurlu davam etdirilir. Hökəmiz Prezident İlham Əliyevin rəhbərliyi ilə milli maraqlara və mövqelərimizin dünya səviyyəsində müdafiə edilməsinə əsaslanan müstəqil, çoxşaxəli, balanslı və fəal xarici siyasət yürüdür. Azərbaycanın xarici siyasət sahəsində qazandığı uğurlar 2020-ci ildə vətənn müharibəsi zamanı özünü göstərdi. Belə ki, məqsəd yürüdülən uğurlu və məqsəd yönlü xarici siyasətin nəticəsidir ki, İkinci Qarabağ müharibəsi zamanı Azərbaycanın haqlı mübarizəsini dəstəklədi. Əldə edilmiş nəticələr qarşıya növbəti yeni vəzifələr qoyur və Azərbaycanın uzunmüddətli maraqlarının reallaşması baxımından geniş imkanlar açır. Azərbaycanın xarici siyasət prioritetləri sırasına ölkəmizin suverenliyinin və müstəqilliyinin gücləndirilməsi, habelə bütün beynəlxalq aktorlarla qarşılıqlı faydalı əməkdaşlığın daha da inkişaf etdirilməsi və s. daxildir.